Hamid. Dədə həmin çıxışları eşitdi. Orada hakimlərdən biri çox maraqlı bir söz dedi. Cəza var, cinayət yoxdur. Çox çox qəribə bir belə Azərbaycanın məhkəmə sistemin əks elətdirən, mahiyyətin göstərən bir qiymətləndirmədir. Cəza var, cinayət yoxdur. Cəza var, ittiham yoxdur. İttiham haqqında heç nə sübut edilməyibdir. Bu, bilirsiniz, nə qədər ki, müstəqil məhkəmə hakimiyyəti təmin olunmayıb. Bu, belə də olacaq. Bu günləri mən deyərdim ki, vətənin həqiqi və sədaqətli oğlanları olan bu adamlar haqqında yeni bir ədalətsiz, qanunsuz, hüquqa zidd, hüququn hı hərfinə zidd olan bir hökm çıxarıldı, bir qərar çıxarıldı. Bu adamların, yəni vəkillərin çıxışları da aydın şəkildə göstərdi ki, adamların əməlində heç bir cinayət tərkibi yoxdur. Kimsə 10 manat, 20 manat, nə bilim 30 manat, 50 manat gətirib siyasi məhbus ailələrinə yardım göstərib, iana veribdi, yardım göstəribdi. Azərbaycanın 50 milyardlarla hesablanan millətə məxsus vəsaitlər ofşor hesablara köçürmü? Və bu ofşor hesablardan hakim ailənin də adı çıxıbdır. Hakim ailənin üzvlərinin də adı çıxıbdır. Və lap bu yaxınlarda bilirsiniz ki, Azərbaycan Landra Martı ilə bağlı böyük bir rüsvayçılıq bütün dünyada aşkar olundu. Aşkar olundu ki, o Azərbaycan Landra Martının içərisində Azərbaycanın müdafiə xərcləri də oğurlanıbdır. Azərbaycan Müdafiə Nazirliyinin büdcə vəsaitləri də oğurlanıbdır. Amma büdcəsiz, vəsaitsiz vətəni müdafiə edən Salih Rüstəmliyə bu günləri 7 il iş verildi. Heç bir günahı sübuta yetirilməyən Qarabağda döyüşüb yara almış Babək Həsənliyə bu günləri deməli 3 il işin saxta cinayət, saxta ittiham əsasında verilmiş işi qüvvədə saxlayırlar. Sifarişli hökmü təsdiq elədi. Salih Rüstəmli Qarabağ savaşında bizim az saylı qələbələrimizdən birinin müəllifidir. Onun rəhbərliyi ilə həyata keçirilən Başkənd əməliyyatında Gədəbəyin içindəki 47 kvadrat kilometrlik ərazi düşməndən azad edilir. Babək Həsənli Qarabağ qazisidir. Bilirsiniz ki, onurğasından ağır yara alıb Qarabağ əllidir. Bugün onların haqqında qanunsuz hökm saxlanıldı. Bugün bu məhkəmə prosesində əslində biz çox cinayətlərin şahidi olduq. Burada deyildi, Cəmil müəllim dedi, vəkillərdən də biri vurğulamışdı ki, burada cinayət yox, cəza var. Bu, Salih bəyə, Babək bəyə, Aqil bəyə münasibətdə belədir. Amma bu prosesdə bütövlükdə çoxlu cinayətlər var. Bəli, Salih bəyə və bugün mühakimə olunan digər dostlarımıza qarşı irəli sürülən cinayətlərin heç biri yoxdur. Nə qanunsuz sahibkarlıq var, bunu hamı gördü. Adamlar halal, alın təri ilə pul qazanıblar. Və Salih bəy yeganə adamdır ki, bu adamların arasında sahibkarlıqla məşğuldur. Rusiya dövlətinin o sahibkarlıq fəaliyyətinə Rusiyada məşğul olub. Heç bir iradı yoxdur onun sahibkarlıq fəaliyyətinə. Deməli, qanunsuz sahibkarlıq söhbəti yoxdur. Son sözlərində bilirsiniz nə dedilər? Dedilər, bizi ona görə cəzalandırırlar ki, bugün ölkədə hakimiyyətdə olan insanlardan fərqli olaraq biz vətənimizi, millətimizi çox sevirik. Biz nə etmişiksə, vətənimiz, millətimiz üçün etmişik. Və ona görə də bu şəxslər əlbəttə ki, öz azadlıqlarına, öz haqlarına qovuşacaqlar. Azərbaycan xalqı da öz azadlığına və haqqına qovuşacaq. Amma Azərbaycan xalqı bunun nə qədər çətin bir prosesdən keçdiyinin fərqində olmalıdır. Biganə olmamalıdır. Bu insanların halal, təmiz, qanuna hörmət edən insanların şərlənməsinə biz biganə olmamalıyıq.